Wagner xüsusi hərbi şirkətinin sahibi Yevgeni Prigojenin tayarəsi Belarusun hərbi aidədromlarından birinə eniş edib. Bu barədə Belaruski Qayun monitoring qrupu məlumat verib. Bildirilib ki, Yevgeni Prigojen 20 iyunun 27-sində saat 07:40-da Minsk yaxınlığındakı məsuliyyətli hərbi aidədromuna eniş edib. O da qeyd olunub ki, Rusiyadan daha bir biznes jet saat 07:58-də gəlib. Amerika Birləşmiş Ştatları Senatının Çeşwət komitəsi bildirib ki, Priqojen hazırda Lukaşenko'nun şəxsi mühafizə və güc strukturları tərəfindən qorunan Minskdəki otellərdən Birində pəncərəsiz otaqda qalır. Xatırladaq ki, iyunun 26-sında Rusiya prezidenti Vladimir Putin ölkədə son günlərdə yaranmış vəziyyətlə bağlı açıqlamasında silahlı qiyamın təşkilatçılarını vətənə xəyanətlə ittiham edib. Putin Vaqner döyüşçülərinə müraciət edərək onları seçilmətməyə, ya orduda xidmətini davam etdirməyə, ya da Belarusa getməyə çağırıb